dövləti yanında mühafizə xidmətinin yanıqlarına qədər gəlmə rəisi Vakonistan Talib babayı. Deməli, saat 23-18 dəqiqədə Nəsimi rayonu Azadlıq prospekti AXM Yükkanında yanğın baş verməsi haqqında məlumat Fövqadarla məlumat 12 qaynaq həstində daxil olmuşdur. Dərhal yanğın yerinə yanğın avtomobilləri göndərilmiş. Yanğının kəşfiyyatı zamanı, yanğının mürəkkəsini nəzərə alınaraq, yaxınlıqda olan qəşərlərə yanğının keçməsi, təhlükəsi nəzərə alınaraq sani saat verilmişdir. Yanğın yerinə 8 əsas yanğın avtomobilləri, eyni zamanda bir çox yanğın texnikası cəlb olunur. Dövlət yanğın mühafizə xidmətinin və xidmətinin şəxsi heyətinin toplam 3 nəfər şəxsi heyətinin yerində yanğın söndürməsi və keçməsi yanğın qısa bir zamanda məhdudlaşdırılmış, hazırda gördüyünüz kimi söndürməyə qədər işləri alamıyor. Yanğın qısa bir zaman ərzində məhdudlaşdırılmışdır. Hazırda gördüyünüz kimi qalan xırda közləri, nəvələri söndürmək işləri davam etdirir. Eyni zamanda qarşıdan çəkilmək davam etdirir. Xəsarət alan insanlar barəsində hələ ki heç bir məlumat daxil olmamışdır. Deməli, ərazi, yanğın sahəsi ölçülür. Bununla bağlı əlavə məlumatlar veriləcək. Çox sağ olun. Hazırda bu istiqamətdə araşdırma işləri aparılır. Müvafiq məlumatlar sizə veriləcək. Müvafiq qurumlar tərəfindən araşdırmalar aparılır. Sağ olun.